Hər kəsə salam, dəyərli izləyicilərimiz, sizlərə Qaraqaray metrosuna 3 dəqiqəlik məsafədə orta təmirli mənzili təqdim edəcəm. Mənzil 5-in 4-cü mərtəbəsində yerləşir, orta blokdadır. Keçək indi mənzilin təqdimatına. Bura mənzilin qonaq otağıdır. Orta sıraydı təmirdir, yer parketdir. Keçək indi mənzilin yataq otağına. Bura mənzilin giriş hissəsidir. Bura isə mənzilin bir yataq otağıdır, qanunlu üç otaqlıdır, eksperimental layihədir, ipoteka ilə yararlıdır. Keçək mənzili digər yataq otağının təqdimatı. Burada mənzilin üçüncü yataq otağıdır, çox sakit məhəllədə yerləşir, ümumi 75 kvadratdır. Mənzilin sanitar qovşaqla hamam otağı. Burası sanitar qovşaqı. İndi isə mənzilin mətbəxini sizlərə təqdim edəm. Çox geniş mətbəxi var. Mətbəxdən birbaşa balkona keçidlər. İndi isə məlumat bir ilavə verim, Qaraqarayevdə metro 3 dəqiqəli məsafədə, 5-in 4-cü mərtəbəsində, orta blokda, ümumi 75 kvadratda olan mənzildir. Ətraf olmadan məlumat almaq üçün videonun altında məlumatlar bölməsində həm mənzilin qiyməti, həm də əlaqə nömrəmiz qeyd olunacaq. Sağ olun, özünüzdən müraciət edin.